Zaqatalada bir nəfərin ölümü və 6 nəfərin yaralanması ilə baş verən ağır yol qəzası bir ailənin faciəsi də adlandırmaq olar. Çünki ölən və xəsarət alanların bir neçəsi eyni ailədəndirlər. Hadisə Yevlax Zaqatala Gürcüstan sərhəd magistral yolunun Qazangül qəsəbəsi ərazisindən keçən hissəsində qeyd alınıb. Şəki rayon sakini Mayıs Sadıqovun idarə etdiyi Mercedes markalı minik avtomobili ilə qarşıdan gələn Zaqatala rayon Qımır kənd sakini 25 yaşlı İntiqam Bəkirovun idarə etdiyi Vaz 2106 toquşub. Vazın sərnişini Zaqatala rayon Qazangül qasabə sakini 83 yaşlı Pərixan Hacıyeva aldığı ağır bədən xəsarətlərindən hadisə yerində dünyasını dəyişib. Sürücü İntiqam Bəkirov və onun digər sərnişinləri 40 yaşlı Sevil Hacıyeva, 20 yaşlı Zöhrə Hacıyeva, 13 yaşlı Əbdürrəhman Hacıyev, Mercedesin sərnişinləri Şəki rayon sakinləri 52 yaşlı Mədinə Mustafayeva və 23 yaşlı Gülnar Sadıqova aldıqları müxtəlif bədən xəsarətləri ilə Zaqatala rayon mərkəzi xəstəxanasına aparılıblar. Vaz 2106-da həlak olan və yaralananlar bir ailənin üzvləridirlər. Faktla bağlı cinayət işi açılıb.